Əməkdar artist Mehriban Xanlarova sosial şəbəkədə paylaşdığı videosu ilə tənqidlərə səbəb olub. Axşamaz xəbər verir ki, aktrisa Yardımlı rayonuna yollanıb. Orada dağa çıxan 52 yaşlı aktrisa qar görüb, sevincini gizlədə bilməyib. Qartopu oynayan Xanlarova videosunu Instagram izləyiciləri ilə bölüşərək, Əziz izləyicilər, Yardımlı rayonunun Perimbir kəndində çox gözəl bir ailənin qonağıyam. Qar görmək istəyən bura gəlsin sözlərini yazıb.